Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bu vicdan azadlığı deyəndə, dini azadlığı deyəndə, hələ bu indiyə qədər mən 33 ildir Şeyh İslamam, hələ vicdanın nə olduğunu bilmirəm. Başı əmmaməli, əyni xalatlı, üzü saqqallı, sinəsi medallı Şeyh İslam Allah şükür Paşazadə. O, elə-belə adam deyil. Bu günlərdə məlum oldu ki, mən 33 ildir şeyxəm, ancaq vicdanın nə olduğunu bilmirəm. Deyən Allah şükür Paşazadə vicdandan bir xəbər olduğunu söyləsə də, dünyanın ən ali mükafatına namizədliyə layiq bilinib. Bu barədə Beynəlxalq Nobel İnformasiya Mərkəzinin vitse-prezidenti, elmlər doktoru Bəybala Ələsgərov açıqlamasında bildirib. O, qeyd edib ki, bu il Azərbaycandan cəmi bir namizəd təqdim olub. Ələsgərovun sözlərinə görə Qafqaz Müsəlmanlar İdarəsinin rəhbəri, bütün Qafqazın şeyxi Hacı Allah şükür Paşazadə Nobel Sülh mükafatına ekspert qrupu tərəfindən namizəd kimi artıq təsdiqlənib. 72 yaşında belə 40 illik Qafqazın şeyxi vəzifəsini kiməsə qapdırmaq niyyəti olmayan Şeyx Sulam, İslam dininin liderlərindən olsa da, aldığı 28 medalın 13-ünü qeyri-İslam ölkəsindən, bunlardan 8-ini isə Xristiyan Rusiyasından alıb. Vicdanın nə olduğunu bilmədiyini deyən baş dindarımız sərəncamlarla şərəf və şöhrət ordeni də alıbmış. Qəribədir ki, mühtərəm şeyxin aldığı medallardan birisi qoyunlarla bağlıdır. Daha doğrusu, qoyunun qızıl dərisi ordeni. Paşazadə hətta Beynəlxalq Fiqh Akademiyasının həqiqi üzvüdür. Bax belə, gerisi sizə qalsın, dəyərli izləyicilər. Ancaq bu suala siz gərək cavab verəsiniz ki, şeyxi əmmamələməlimi, yoxsa əmmamələməməlimi? Səhtar Mehbalıyevin Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasındakı fəaliyyəti yoxlanılır. Bəzi iddialara görə Səhtar Mehbalıyevin həbs edilməsi ehtimalı da var. Məlumatlara görə Sovet dövründən bu yana Həmkarlar İttifaqında vəzifə alan Səhtar Mehbalıyevin varidatı hazırda 10 milyonlarla ölçülür. Yerli mətbuat yazır ki, işləyən vətəndaşların maaşlarından tutulan üzvlük haqları hesabına saxlanılan Həmkarlar İttifaqı hər il 50 milyon manata yaxın üzvlük haqqı yığır. Bu vəsaitin necə xərclənməsi isə Səhtar Mehbalıyevdən başqa kimsəyə məlum deyil. Komitə sədrinin ailə biznesi ilə bağlı xəbərlərdə yazılır ki, Mehbalıyevin xanımı Türkiyədə Sad Turizm Diş Ticaret Limited şirkətini təsis edib. 2009-cu ildə Səhtar və Böyük Xanım Mehbalıyevlər şirkəti 380 min lirə, o zamanki valyuta kursu ilə 250 min dollar hesabına İstanbulda qeydiyyatdan keçiriblər. Şirkətin ticarət, turizmlə məşğul olmaq, səyahət büroları, gözəllik salonları, gimnastika zalları, bərbərxanalar, restoranlar açmaq hüququ var. Səhtar Mehbalıyev İlham Əliyevin keçmiş köməkçisi Əli Həsənovun qudasıdır. O, 27 ildir ki, Konfederasiyanın toxunulmaz sədridir. 2000-ci ildən indiyə kimi parlamentdəki yerini əlindən vermir. Dəfələrlə mətbuatda onun kurort səhmdar cəmiyyəti vasitəsilə əlində böyük sərvət saxladığı barədə yazılıb. Həmkarlar İttifaqına 8 sanatoriya, 1 müalicə pansionatı və 10 istirahət bazası daxildir. Pütövqaların komitə sədrinin qazanc qaynağına çevrilməsi ilə bağlı iddialarda səslənir. Məlumatlara görə, kurort qapalı səhəmdar cəmiyyəti birbaşa Səhtar Mehbalıyevin nəzarəti altındadır. GSJ-nin tabiliyində və dövlətin balansında olan sanatoriyalar şəxsi biznes obyekti kimi istifadə olunur. Xəbərə görə Səhtar Mehbalıyevin rəhbəri olduğu komitənin addım başı hüquqları pozulan, işdən qovulan vətəndaşların hüquqlarını yetərincə müdafiə etməməsi ilə bağlı çoxsaylı tənqidlər səsləndirilir. Tənqidçilər bildirirlər ki, İttifaqın sədrinin deputat olmasına baxmayaraq bir dəfə də olsun, Milli Məclisdə Həmkarlar İttifaqının problemləri qaldırılmayıb. Məhkəmənin qərarı ilə 3 dəfə həbs həyatı yaşayan Qarabağ qazisi Müsavat Partiyasının üzvü Tofiq Yaqubulunun həbsdən azad edilməsi üçün dəstək verənlərin sayı artmaqdadır. Yerli mətbuat yazır ki, bu barədə Tofiq Yaqubulunun azadlığa çıxması üçün yaradılan işçi qrupun üzvü hüquq müdafiəçisi Navella Cəfəroğlu məlumat verib. Cəfəroğlu bildirib ki, Tofiq Yaqubulunun azad olunması ilə bağlı hakimiyyətlə aparılan danışıqlar ümidvericidir.
Onun sözlərinə görə hazırda işçi qrupun digər üzvü Çingiz Gənizadə də bütün kanallarını işə salaraq aidiyyəti üzrə danışıqlara başlayıb. Stat, çalışırıq ki, bütün əhatəli insanlarla söhbət aparaq. Bu məsələnin apellyasiya məhkəməsində həll olunmasına çalışırıq. Əlməmməd Nuriyev də bu məsələ ilə məşğuldur. Statın sonu. Navilla Cəfəroğlu həmçinin bildirib ki, nəticələr ümidvericidir. Onun sözlərinə görə, millət vəkili Qüdrət Həsənquliyev və Fazil Mustafa da Tofiq Yaqublunun azadlığa çıxması üçün çağırış edib. Stat, hökumət daxilində bunu istəyənlər var. Hətta yapıcı millət vəkili Milli Məclisin komitə sədri Siyavuş Novruzov da hesab edir ki, Tofiq Yaqublu Qarabağ qayısı olduğu üçün həbsdə qalmamalıdır. Statın sonu. Qeyd edək ki, işçi qrup Tofiq Yaqublunun Qarabağ qazisi və səhhətində problemlər olduğunu nəzərə alaraq onun həbsxanadan azad edilməsinə çalışır. Xatırladaq ki, Yaqublunun həbs qərarından sonra bir çox tanınmış insanlar, siyasətçilər, ictimai xadimlər və vətəndaş cəmiyyəti üzvləri Qarabağ qazisinin azadlığa buraxılması üçün öz dəstəklərini ifadə ediblər. Milli Məclisin ikinci çağırış deputatı keçmiş nəqliyyat naziri Ziyan Məmmədovun qardaşı Elton Məmmədovun şirkəti kimi tanınan Bakı 21-ci əsr MMC fəaliyyətinə xitam verir. Yerli mətbuat yazır ki, buna səbəb şirkətin Top Properties MMC-yə qoşulmasıdır. Bununla əlaqədar ikinci yenidən təşkil olunacaq. Bu il yaradılan Top Properties-in nizamnəmə kapitalı 24,1 milyon manatdır. Xatırladaq ki, Bakı 21-ci əsr 2004-cü ildə yaradılıb. Onun nizamnamə kapitalı 14,9 milyon manatdır. Şirkət Bakı Beynəlxalq Avtovağzal kompleksinin inşası layihəsi üzrə baş padratçı olub, eləcə də uzun illər kompleksi idarə edib. 2017-ci ildə isə Avtovağzal Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin balansına keçib. Deputat Vüqar Bayramov əlilliklə bağlı vətəndaşlara yaradılan süni maneələrdən danışıb. O deyib ki, əlillik dərəcəsi almaq hüququ olan xeyli sayda vətəndaş süni maneələr üzündən istəklərinə nail ola bilmirlər. Stat, prosesin elektronlaşmasına baxmayaraq müraciətlərin böyük əksəriyyətinə imtina cavabı verilir. Belə ki, vətəndaş forma 88 adlı göndərişi elektron sistemə daxil edir və maraqlıdır ki, əksər hallarda vətəndaşın təqdim etdiyi məlumatların doğru olmaması barədə ona bildiriş göndərilir. Statın sonu. Vüqar Bayramovun fikrincə digər rayonlarımızda da bənzər vəziyyət var. Əslində, əlilliyin verilməsi ilə bağlı elektron müraciət heç də kütləvi imtina üzərində qurulmamalıdır. Bizə olan müraciətlər də göstərilir ki, əlillik dərəcəsi almaq hüququ olan xeyli sayda vətəndaşımız təəssüf ki, süni maneələr səbəbindən bunu ala bilmirlər. Tibbi sosial ekspert komissiyaları tərəfindən qiymətləndirmənin və eləcə də kütləvi imtinanın hansı meyarlar ilə həyata keçirildiyi bəlli deyil deyə deputat bildirib. O həmçinin əlavə edib ki, onlara ünvanlanan sorğuları nəzərə alaraq bu məsələnin araşdırılması və əlillik almaq hüququ olan vətəndaşlara imkanın verilməsini təmin edəcək şəffaf və ədalətli mexanizmin formalaşdırılması ilə bağlı Nazirlər Kabinetinə müraciət edib. İmişli rayon icra hakimiyyətinin keçmiş başçısı William Hacıyevin barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı məhkəmə qərarından apellyasiya şikayəti verilib. Məlumata görə işə Bakı Apellyasiya Məhkəməsində hakim Əli Seyfəliyevin sədrliyi ilə baxılacaq. Qeyd edək ki, Səbail rayon məhkəməsi sentyabrın 2-sində istintaq orqanının təqdimatını təmin edərək William Hacıyevin həbs müddətinin daha 3 ay uzadılması barədə qərar çıxarmışdı. Saatlı rayon icra hakimiyyətinin başçısı Elmir Bağırov iki müavinini və köməkçisini vəzifəsindən azad edib. Məlumata görə Elmir Bağırovun əmri ilə Saatlı rayon icra hakimiyyəti başçısının birinci müavini İlham Quliyev, müavini İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Reyhan Ocaqova və başçının köməkçisi Mirzəağa Hümbətov işdən çıxarılıb. Onların yerinə hələlik təyinat yoxdur. Xatırladaq ki, Elmir Bağırov avqustun 24-də dövlət başçısı İlham Əliyevin sərəncamı ilə Saatlı rayon icra hakimiyyətinin başçısı təyin edilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.